Keçən nəvəsi bu qədər yox idi, bu da hələ ölçüdən də uzun çıxdı, lap çox çıxdı. Bu da gördüğünüz arının peçə önünə qurusu, su tutuldu, artıq yerə yerləşdirildi. Gördüğünüz vardı da. Bunu bu cür, bunlar bu prosesi bu cür edirlər. Günlüğü bu kadar. Bu da ardından geçer verme prosesi. Bu videoya başa çıkalım.